Mayın 5-dən etibarən hava şəraiti kəskin dəyişəcək. Güclü külək əsəcək, yağış yağacaq. Qeyd etmək istəyirəm, may ayının 5-dən başlayaraq 6-sı axşama dək bölgələrdə hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv, əsasən şimal və qərb rayonlarında yağıntının güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Və qeyd edim ki, bölgələrdə qərb küləyi əsəcəkdir, mayın 5-də ayrı-ayrı yerlərdə ara bir güclənəcəkdir. Gözlənilən yağışlarla əlaqədar çaylarda sululuğun artacağı, xüsusən də qeyd edim ki, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqınların keçəcəyi ehtimal olunur. Və havanın temperaturu Aran rayonlarında gündüz 17-21 dərəcə, dağlıq ərazilərdə isə 10-15 dərəcə isti gözlənilir. Bakıda və Abşerin yarımadasında mayın 5-i səhərdən 6-sı səhərədək küləkli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal qərb küləyi əsəcəkdir. Mayın 5-də gündüz yarımadanın bəzi yerlərində küləyin ara bir güclənəcəyi gözlənilir və ara bir yağış yağacaqdır. Havanın temperaturu isə gündüz 15-19 dərəcə isti proqnozlaşdırılır. Hava şəraitinin kəskin dəyişməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli havada bayra çıxmamağı tövsiyə edir. Əgər güclü külək sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zirzəmisində və ya möhkəm tikilidə daldalanmağa çalışmaq lazımdır. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur.